Salam dəyərli izləyicilərim. Bugün sizə Zabrat Məştağa yolunda, yəni Məştağaya çatmamış, tanıyanlar çox qəşəng bilir. Avtoservisin arxa tərəfində. Magistrala çox yaxın. Yeri gözəl. Evdəki ta evə tərifləməyə ehtiyac yoxdur da. Görsənən kəndə nə bələdçi. Əzizlərim, ümumi 4 sot torpağın içində yerləşən 6 otaqlı 2 mərtəbə yarım. Mən belə deyək kankır, 2 mərtəbə yarım. Yəni, podval da demək olar ki, əzlərim. Birinci mərtəbədə də adam boyudur. İndi gedin də siz baxıb görəsiniz ki, nə dərinlikdədir. Əzlərim, həyətdə görsünüz nə qəşəng yaşıllığı, həyət üçün sanuzeli. Həyətdə tərəvəzi, meyvə ağaçları. Mümbit torpaqdır, hər şey var. Əzizlərim, gedəyin evimizdə tanış olaq. Bu hissə, əzizlərim, dedim ki, mərtəbə yarım hissəsi. Bax, adam boyudur, 6 da evdə əzizlərim. Maşallah. Evin kişisi eləməyib, yerə qənaət, hər tərəfi tikib. Bax, evin arxasında 6 da görsünüz. Banka balon yığmaq üçün, artıq şeyləri yığmaq üçün, buralar deyilir. Bütün altılar beləcə dəzlərim. Gedəyin əzizləyicilərim, evimizlə tanış olaq. Burada da yenə iyili yeməkləri pişirmək üçün, məsəl üçün, xaş qaynadırsan, balıq qızarsan, bura açıq yerdir, buranı da belə düzəldir ki, iyi qoxu gəlməsin. Burada da yenə həyəti. Buradan yenə parvala xod var böyür tərəfdən. Əzizlərim, evlərimiz çox, evimiz çox möhtəşəm evdir. Özünüzə indi girəndə görəsiniz. Yəni, bunu bəyənməmək olmaz. Evimizin qabağı beləcə açıq eyvandır. Çox gözəl mənzərəsi, elə qəşək, sərindir ki, nətər. Yəni, burada kondisionerə ehtiyac yoxdur. Allahın kondisioneri buradadır. Əzizlərim, bura evimizin giriş hissəsidir, dəhlizimiz. Bura qonaq otağı. Görsünüz, maşallah, çiçək kimi təmiz evdir. Əzizlərim, evimizin qiyməti 185 min manatdır. Real alıcı ilə qiymət deviyyəsi tərəfindən indirim olacaq. Bura bizim mətbəximiz. Bura sanuzel. Burada yenə balaca bir qonaq otağı var ki, öz qonağın gəldi, məsəl üçün, oturub danışmağa, pləkanın altında belə yenə yeri var. Əl artı patar arzadı yığmağa qadırıb ki, düzəldiblər. İndi də gedəyin evimizin ikinci mərtəbəsinə. O birinci bəyək göstərdiyim padvaldır. Bura birinci mərtəbə, indi ikinci yaşayışlı evdəzlərim evimiz. Qiyməti 185 min manatdır, sənəti kupca. Bura evimizin üçüncü mərtəbəsidir. Burada ailə yataq otağı. Bura yenə sanuzel. Burada belə balkonumuz var, əzizlərim. Yine burada bir uşaq otağı.
Bax, bu pəncərədən magistral görsən ləzlərim. Çox gözəl evdir. Hər kəm asallah xeyrini versin.